Xankəndindəki separatçılar arasında qanlı toqquşma gözlənilir. Publikaz xəbər verir ki, artıq Xankəndi Ağdam yolunun açılmasına məqbul baxanların radikallar tərəfindən hədələnməsi başlanıb. Separatçıların keçmiş qondarma dövlət naziri, hazırda Qarabağda silahlı dəstələr yaradan Ruben Vardanyan bildirib ki, Qarabağın Azərbaycanın bir hissəsi olduğunu qəbul etməyənləri və mübarizəyə hazır olanları dəstəkləyirlər. Lakin başqa yol təklif edənləri Bakı ilə danışıqlar aparma haqda düşünənləri qəbul etməyəcək və onlar cəzalandırılacaqlar. Onlar təhlükəli oyunlar oynayır, ümumi mövqeyə zidd olanlar cəzalandırmaq lazımdır, o deyib. Bu Xankəndində toqquşmanın anonsu hesab edilə bilər. Hazırda Samvel Babayanın timsalında Bakı ilə danışıqların tərəfdarı olanlar var. Vardanyan isə buna qarşı çıxır. Separatçı rejimin daxilində də fikir ayrılıqları var. Hər iki cəbhənin həm Babayanın, həm də Vardanyanın silahlı dəstələri mövcuddur. İstisna deyil ki, qarşı duruma silahlı toqquşmalara gətirib çıxaracaq.